Gəncədə çoxsaylı oğurluq cinayətləri törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Əməliyyatı Kəpəz rayon polis idarəsinin əməkdaşları keçiriblər. Saxlanılan Gəncə şəhər sakini Azər Qurbanov ötən il dekabrın 13-dən bu il fevralın 13-ünədək olan müddətdə şəhər sakini olan 2 nəfərin cibindən mobil telefon və pul, rayon ərazisindəki 5 evdən inşaat materialları və məişət əşyaları, habelə 4 avtomobildən akkumulyator oğurlamaqda şübhəli bilinir. Faktlar üzrə araşdırmalar davam etdirilir.